kızım, sen Ali Doğusan, geçir Ali. Çok sağ olun. Buyur. Balaca, oyuncağı verə bilərsən zəhmət olmasa. Bunu deyirsiniz. Aha. Buyurun. Çox sağ ol. Deyəsən qaynadı və. Çox sağ ol qardaş, yeni mübarək. Çox sağ ol. Siz gələsiniz. Bayramınız mübarək. Çox sağ olun. Bayramın bayrağı ana. Çox sağ ol oğlum, çox sağ ol. Sevgimiz paylaşdıqca çoxalır. Bravo hər birinizə. Həmrəylik dolu yeni il arzuluyoruz.